Ben Samire, Həsənli Nəzirin valideyniyim. Anadan gəlmədi. Bir yaşına yaxın biz hiss eləmişik. 4 yaşında başlayıb ölümünü gəzməyə, bəzi müalicələrlə. Bir 3 həftəyə yaxındır biz Bel David Center mərkəzə gəlirik. Gələndən də ki, az müddətdə əslində gəlirik, ancaq ki, dəyişikliklər hiss eləmişik və həqiqətən bu bizi çox sevindirir. Başqa mərkəzlərdə olmuşuq, müalicə elətdirmişik. Yəni, bir yaşında müalicə deyil, indi 12 yaşı var nəzirin. Yəni, dəyişikliklər var idi, amma bura gələndən sonra yəni, istədiyimiz o effekti daha çox hiss eləmişik. O, məsəl üçün, ayağını içəri çox əyirdi, sol tərəfdədir nəzirində problem. Ayağında dəyişiklik hiss eləmişik. Pirəkənləri düşəndə hiss eləyirik ki, sərbəst düşə bilir, yavaş-yavaş başlayabilir düşməyə. Əvvəl qorxurdu düşməyə, həm özündə arxayınlıq yaranıb, həm də ki, hiss eləyirik ki, dəyişiklik gedir. Və ondan əlavə, məsəl üçün, ayağını çox qaldıra bilmirdi yüksəyə. Hərəkətlərində çox aktivliyi vardı, belə deyim. Tam elə bir 100% tarazlığı yoxdur nəzrinin. Elə bir 90% kimsə dəysə, riski ona yıxıla bilər. Ya pləkən çıxıb düşəndə sərbət çıxıb düşə bilmirdi. Sürətli, məsəl üçün, qaçmaqdır, bu problemi var, o yoxdur. Az bir müddətdə deyib ki, inşallah Allahın köməkliyi ilə, David bəyin köməkliyi ilə nəticə olacaq. Mən inanıram ki, nəticə olacaq. Çünki biz Bir David mərkəzində saysız hesabsız belə övladların müsbət nəticələrini görmüşük. Hətta bizim proqramımızı izləyib Özbəkistandan belə Azərbaycana öz övladını gətirən valideynlər vardı. Bizim studiyamıza da gəlmişdilər. Rejissorumuzdan xahiş edəcəm, o sujeti də sizin diqqətinizə çatdırsın. Hazırdırsa, əgər baxa bilərik. Bizim evladımız 2 yaş yarımlıqdır. Onun 1 yaşı olanda biz artıq hiss elədik ki, o yaşıdlarından geri qalır. O, bizə baxmırdı. Adını çəkəndə onu çağıranda reaksiya vermirdi. Biz onunla bağlı müxtəlif həkimlərə müraciət elədik. İlk olaraq lor həkimlə getdik ki, bəlkə uşaq eşitmir. Hətta psixiatra, nevropatologa belə getdik ki, onun problemini müəyyən edək. Sonra məlum oldu ki, autizm problemi var və biz autizm mərkəzinə müraciət elədik. Amma o qədər də dəyişiklik hiss eləmədik. Nəhayət bir David mərkəzi haqqında məlumat aldıqdan sonra bura gəldik. Müalicəyə bir neçə gündür başlamağımıza baxmayaraq artıq uşaqda dəyişiklik hiss olunur. O artıq normal yatmağa başlayıb. Öz oyuncaqları ilə oynayır. Halbuki əvvəllər oyuncaqlarına heç əhəmiyyət vermirdi. Səslərə əhəmiyyət verməyən uşaq artıq bizə eşidir. Hətta dünənə qədər gözümüzə baxmadığı halda artıq bizə baxır. Təsəvvür edirsiniz, əziz tamaşaçılarımız, bu bir valideyn üçün nə qədər böyük xoşbəxtlikdir, nə qədər sevincdir. Uşaq əgər sənin gözünə baxmırsa, səninlə göz təması yoxdursa, demək ki, uşaqda problem var. Problem yoxdur deyib keçməyin. Əmisinə oxşuyur, babasına oxşuyur, nə bilim, dayısına oxşuyur, hansısa hərəkətləri sakitdir uşağın. Bəxtəvərçilik verirlər valideynlər bəzən bir-birlərinə. Filankəsin uşağı necə sakitdir, elə yaxşı uşaqdır. Gəldilər bizə qonaq, oturdular, uşağı qoydular divanın üstündə. Uşaq divandan düşmədi yeri, eləcə orada 2 saat oturdu. Sizə qurban, bu normal deyil. Uşaq 2 saat divanda otura bilməz. Bu xoşbəxtlik deyil, bu bəlkə də gələcəkdə böyük bir bədbəxtlik var. Onun ilk... Bəli, orada heç nə etməyib. Bəli, və yaxud uşağa oyuncaq alıb gətirirsiniz. Uşaq elə oyuncağa baxır, uşağın oyuncağı sındırır. Uşağın oyuncağı sındırmağı normal deyil. Bunu mən demirəm, mən bu sahənin mütəxəssisi deyiləm. Sadəcə olaraq, biraz mütaliə etmək lazımdır, biraz oxumaq lazımdır, biraz öyrənmək lazımdır, biraz dinləmək lazımdır. Baxın, biz bəzən deyirik ki, efirlərdə nə var, nəyə baxaq? Tamaşaçılarımızın bir çoxundan, bax, belə sözləri eşidirəm. Efirlərdə sizi marifləndirəcək proqramlar var. Bir dəfə proqramları açıb bir dinləyin, bir baxın, görün, evdəki sizin uşağınızın əlamətlərini o proqramda hansısa bir mütəxəssis danışırmı, deyirmi? Sonra gəlir, uşağın 3 yaşı olur, deyirlər ki, uşaq hələ danışmır. Uşağın 3 yaşı var, uşaq necə danışmaya bilər? Bu normaldır. Soruşursan, nənəsindən, anasından nə deyəcək?
Bizim böyük oğlan da belə idi, əmsi də belə idi. Onun da 3 yaşı oldu, 4 yaşı oldu, o da danışmadı, sonra danışacaq. Bəlkə onda olan hallar bu uşaqda deyil. Bunu bir aydınlaşdırmaq lazımdır. Bağlamaq olmaz. Əlbəttə olmaz. Burada genetika bölünür də. Ailə qurulduqdan sonra genetika bölünür, şaxələnir. 50% anaya düşürsə, 50% də ata düşür. Amma indi görün, şükür Allaha, Azərbaycanımızda necə gözəl, bax belə centrlər açılıb, valideynlər ürəklə gəlib uşağı ora həvalə eləyə bilirlər. Böyük bir problem bilirsiniz, hansı hallarda olurdu ki, bu belə bir mərkəzlərə uşağı aparmaq olmurdu. Televiziyaya vasitəsilə hansı ölkələrdə baxmaq olurdu, amma bugün gedə bilirlər. Allah hər bir evə ruzu yetirsin. Amin. Birinci sağlam övladı yetirsin. Ruzu olsa o uşaqları da aparacaqlar. Bilirəm, bir çoxların imkanları çatmır və qiymətlərdə məlumatlı deyirlər. Ona görə bəlkəm də qorxurlar. Çox doğru deyirsiniz. Bax, bilirsiniz necə, biz o vaxtın bulvarda keçəndə görsünüz, o vaxtdan elə bahalı dükanlar var idi də. Biz qorxurduq onun içərisinə girmək. Ay Allah, satıcı bizə birdən yuxarıdan aşağıya baxar. Belə köpə cavab verər. Qiymətlər birdən çox baha olar. Amma orada da indirimlər olur, biz onu gəlib şəhərdə də alırıq. Amma qorxu hissi elə ora bahadı olmaz, birdən bunun görkəmi səliqəlidir, baha olar. Bu insan səliqəli giyinibsə, bu insan bizə köbə cavab verəcək. Quşlar altından çıxmaq lazımdır. Biraz insan üzülü olmalıdır, üzülü olmalıdır, gəlib maraqlanmalıdır. Bax, mənə bilirsiniz nədir maraqlı gələn? Necə olur ki, belə deyim, Özbəkistandan bir ailə, gəlir Azərbaycana ki, niyə gəlir? Baxın, Dana xanımın sözündə çox böyük həqiqət vardır. Burada bir balaca maddiyyat məsələsi də var. Məsələn, o ailə əgər İzrailə gedib uşağını 2 ay orada müalicə etdirsəydi, İzraildə nə etməli idi? Ev tutmalıdır və yaxud oteldə qalmalıdır. Hə? Çox bahadır. 2 ay orada ac qalmayacaq ki, ana tək getməyəcək ki, yəqin ki, ya ata ilə gedəcək, ya kiminsəsə əmi ilə, day ilə, nəsə, ailədə bir-iki nəfər getməlidir. O bir, üç nəfər oldumu, bu üç nəfər oteldə qalmağı, gündəlik onların qidası, hansısa bir şəhər nəqliyyatı ilə və yaxud taksi ilə qaldıqları evdən o mərkəzə getmək, gəlmək, məsrəfə baxın, bəli, və təyyarə ilə getmək, gəlmək, görürsünüz, o Özbəkistanda yaşayan ailə, fikirləşib ki, bu mərkəz əgər Bakıda açıbsa filialını, mən tez gedim Bakıda. Bəli, bura gəliblər. Artıq onlar 2 həftədən artıqdır burada müalicə alırlar. Demək ki, bu ailə görür nə qədər büdcəni xeyir edir də, büdcədə özünə xeyir edir. Siz də, əziz valideynlər, əziz azərbaycanlılar, əgər dünənə qədər fikirləşirdiniz ki, mən övladımın müayinəsi üçün İzrailə necə gedim, hansı pulla gedim, mən bu uşağın sağalması üçün kaş ki, ora gedə biləydim. Yəni, bunu düşünən valideynlər bugün o mərkəz Azərbaycanda öz filialını açıb. İndi getməyə nə var? Metroya minəcəksiniz, gələcəksiniz. Gəliz bir xəstəlik olsa, olar. Amma indi şüralı hər şey Azərbaycanımızda var. Bəli. Laboratoriyadan biri. Buradan verirsən, yoxlayırlar samolyot vasitəsilə müəyyən saatdən sonra. Hələ bu mütəxəssislər özü Azərbaycandadır axı. Əziz tamaşaçılarımız, ona görə diqqətli olmaq.